Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Xarkov vilayətinin İzyum şəhərində Rusiya Federasiyası Baş Qərargah rəisi Valeri Gerasimovun olduğu 2-ci ordusunun qərargahı ərazisində güclü partlayış baş verib. Gündem Az xəbər verir ki, bu barədə Ukraynanın Daxili İşlər Nazirinin müavini Anton Gerashenko məlumat verib. Ümid edirəm ki, o yüzlərlə zabiti ilə birlikdə ölüb, deyə nazir müavini bildirib. Gerashenko'nun sözlərinə görə, Rusiyanın baş qərargah rəisi Slavyansk istiqamətindəki hücuma şəxsən rəhbərlik etmək üçün əraziyə gəlib.